O adamın özündən soruşanda ki, qiyməti niyə artırmırsan? Deyirsən, bilirsənmi bu yerə mən nə qədər pul verirəm? Yanacağın qiymətinin artımı, bugünkü qiymət artımında nə dərəcədə rol oynayır? Əlbəttə, qiymətin maya dəyərinə təsiri var. E, mən bunu yumurtadan İsmaildan gətirmişəm. Bu belaqan ətidir. Belə sözlər keçərli deyil. Dövlət özəl sektorun rəqibi kimi çıxış etsin bazarda. Əlbəttə. Nə danışırsınız? Salam, hər vaxtınız xeyir olsun hörmətli tamaşaçılar. Bakı TV-nin efirində tək bətəkə baxırsınız. Bugünkü mövzumuz bayram ərəfəsində olan bahalaşma və yalnız bayram ərəfəsində olan bahalaşma kimi bunu qiymətləndirmək lazımdır, yoxsa bu dəfə daha böyük bir şeydir. Bu barədə danışmaq üçün studiyamızda iqtisad elmləri doktor, professor Zəlil Məmmədov var. Xoş gəlmisiniz. Təşəkkürlər Teymur bəy. Buyurun. Belə bir başa o sualdan başlayaq. E, Həmişə mən... Novruz ərəfəsində müəyyən bir bahalaşma olur. Bu dövri bahalaşma adlandıraq bunu. Bu həmin bu hava aşmadandırmı? Yenə indi bazarda olan, yoxsa burada artıq başqa amillər də var? E, birinci keçək e, ümumiyyətlə ənənəvi bağlışma düşüncəsinə. E, əgər insanlar düşünür ki, bağlışma olacaq, bayramda artım olacaq və bundan öncə e, bu artımın gözləntisi qarşılığında təzəg göstərtmək qiymətlərə və xidmətlərə, bu olur. Yəni siz öncədən e, bazara siqnallar ötürürsüz qiymət artacaq deyir. Mən Aa. hər zaman soruşuram. Məsələn, ə, deyirəm ki, sən hardan bilirsən qiymət? Deyir belə olub da. Hə, həmişə belə hə, olur. Ha, hə, olmayı baxır. Yəni bu ona dedi, ona dedi, Fatma insan ona dedi Aha. və keşikli bu kimi siqnalların ötürülməsi nəticəsində təəssüf olsun orada oturan. Heç xəbəri o yoxdur qiymətdən. Elə alandan artırdı deyirsən ki, niyə artırdın? Deyir bayramdır. Bayramdır, sağımda artırdılar. Ya yəni, bu düşüncənlə olmaz. Bunun üçün dünyada regulatorlar var. Bunun üçün antimonopol e, orqanları var. Bununla əlaqədə antitrans haqqında qanunlar var. Bunlara yönəlik ciddi tədqiqatlar aparılır və Bir şey var da deyirlər ki, bazarda tənzimləyir. Bayram mərsəmində fındıq çox alırlar, ona görə fındıq qalxır. Bazardırsa, bazarında həddini bilməyənə qarşı, regulator ona qarşı sərt davranış Hı. nümayiş etdirər. Türkiyə nümunasını götürək. Aha. Türkiyədə qiyməti artırdılar Tamam, çok güzel. Artırımızdan çağırdılar, davet ettiler. Kıymeti düşürmenizi isteriz. Yok, mümkün değil bir grup insan. Tamam. Avustralya'dan 3 günden sonra mersul gelir. Kıymeti 2 dolar tutar ki 3 dolar. Senin sen de 10 dolardı. Sen ne edirsən, herkes oradan alacaktır. Sen özün gelir diyeceksen, affedersen, olar mı değişelim? Biz qiymətləri salırıq. Amma sən də oradan gətirmə. Sən də gətirmə. Hı -hı. Ölkə daxili ərzaq təhlükəsinin təminatı nöqtəyə nəzərdən bunu qoruyaq. O zaman sən də bizim dövlətdə həyata keçirilən siyasətə dəstək olacaqsan. Bu qarşılıqlıdır. Yəni mən istədiyim qiyməti həyata keçirib, istədim anlaşmaya girərək qiyməti artıraq, yoxdur. Bunun üçün ama, dünya Amma bir dəqiqə. Dünyanı e, bəs, bəs e, Dövlətin durmadan qiymətə və yəni bazardakı qiymətə müdaxilə etməsi yaxşı bir haldırmı? Hə, baxın, müdaxilə deyil. Burada bir var, birbaşa müdaxilə, ha. bir var dolayılı. Bir var siz bununla yönərlik, birbaşa müdaxilə edirsiniz buca. İzbati üsullar. İzbati üsullar. Xeyr. Bazar üsulu ilə qeyri-ənənəvi üsullarla müdaxilə etmək kimi idxalatda aşağı enmələr, gömrükdə müəyyən dəyişikliklər, vergi sahəsində dəyişikliklər, bank sahəsində faiz derecelerini azaltmakla çeşitli seçenekler mevcuttur. Ve buna uygun kıymetlerin azalmasına yönelik muafik derecede addımlar atabilirsin. Bəs indiki məqamda bütün dünya, artıq ölkələrə də baxırıq. Bu pandemiya ilindən sonra artıq ili tamam oldu bunun. Eee bu dövrdə ümumilikdə ərzaq məhsullarına qiymət artımı müşahidə olunmaqdadır. Bunun iqtisadi səbəbi varmı? Yəni işləyə bilməyib, istehsal azalıb ona görəmi bahalaşıb? E, yoxsa bu da bir dədəs də spekulyativ məsələdir? Əslində, əslində bizim Azərbaycana götürdüyümüzdə, Aha. bizim Azərbaycana təciz göstərən ərzaq məhsullarına ən böyük amil 2 seçimək vardı. Mərasimlər Aha. və toy iqtisadatı. Ha. O da yoxdu. Əslində bizdə qiymətlər çox aşağı düşməli dir ki, olar yoxdur deyə. Bakın, bir anlıq fikirləşin. Sizin arzu və istəyinizə bağlı olmadan, Hı -hı. heç bir arzu istəyinizə bağlı olmadan axşam toylarında gərəksiz toyun Toyda masaların üzərində minlərlə seçənəkli, xaricdən idxal olunmuş, soqdan tutmuş, nə bilim atəyə qədər. Bu gün siz buna ehtəc hiss etmirsiniz. Deməli, ehtəc hiss etmirsizsə, artıq bir bolluq yaranır, təziq dayanır. Əslində ə, bu olmalı idi. Mən belə də gözləyirəm, ucuzlaşmalı idi. Əlbəttə Sizin dediyiniz məqam, Bəli. yəni pandemiya dövründə Bəli. bizdə toylar, mərasimlər az olduğundan müəyyən ərzaq məhsulları düşməlidik, amma düşmədi, qalxdısa. Bəli. Bəs bunun səbəbi nədir? Ümumiyyətlə bizim ölkəmizdə gündəlik tələbat malları dediyimiz mallara, ərzaq və o, digər gündəlik tələbat mallarının qiymət artımını bir çox ə, həm ekspertlər, həm sadə vətəndaşları onunla əlaqələndirir ki, ölkəmizdə iqtisadi ə, iqtisadiyyatda bir ə, inhisarçılıq mövcuddur. Məmuri iqtisadiyyatı anlayışı var və bu səbəbdən çox asanlıqla istənilən qiyməti belə deyək də danışaraq artura və yaxud azalda istədikləri kimi oynaya bilirlər. Bu nə dərəcədə ədalətli yanaşmadır? Deməli, birinci o qanunun qəbul edilməsi vacib şərtlərdən biridir, bu birinci. İkinci də mən 2000-ci ildən təklif edirdim ki, hər zaman keçdi ölkələrdə nümunələri var. Məsələn Türkiyədə, yenə Türkiyədən deyəcəm. İstanbulun ana mərkəzində Kadıköy-dən Tutmuş Beşiktaş-a qədər bütün vətəndaş bilir ki, həftənin bəlli günündə rayonlardan, kəndlərdən ən keyfiyyətli məhsul gələcək. Kamazlar gəlir. Böyük bir bazar, stadionun yanında böyük bir sta marka var. Ya, ya ama gələcək. Biz biz də elə tanıyırıq. Yox, yox, yox. Ya, yani, <laughs> Eləm keyfiyyətli mallar. Biz o yarmarkalarda bulunduq. Uh -huh. Bu yarım arkalarda biz o keyfiyetli malları görebilmedik. Ve bu keyfiyetli malları satan adamlar da bir vahvahse istihsalçı olmadığının da şahidi olduk. Uh -huh. Söhbet ondadır ki herkes bilmelidir ki istihsalçı, selahçı, regulator, bütün Azerbaycan içtimaiyatında haricilerden tutmuş herkes. Mesela bugün haftanın ikinci günü Nizami rayonunda veya Surakhanı rayonunda müeyyen Lükserdə unutmayın. Bakın. Mən bilməm, siz xatırlayırsınız, eləmirsiniz. Bakının məyin yerlərində palçıqlar idi. Ora girmək mümkün deyildi. Ha, bəli. Bilməm, xatırlayırsınız. Keçi göstərsəydiniz də. Bəli. O yarmarkalara, o yarmarkalar olmazdı. İnsanları o şəkildə qarşılamaq olmaz. Yəni Ay indi yaxşı yerlərdə eləyirlər. Məsələn, gənclikdə meydanda eləyirlər belə yaxşı yerdi bilirəm. Edəcəksiniz, amma istehsalçı özü olacaqdır. A. İstehsalçı, amma bilavasitə, bir də inam, güvən, dəqiq işi Biz artıq markalaşmaya getməliyik. O nə ifadədir? Türk ki bazara gəlirsən, adam deyir ki, Hı -hı. Ə, mən bunu yumurtanı İsmaildan gətirmişəm Hı -hı. Və, və ya ə, bu Beylaqan ətidir. Belə sözlər keçərli deyil. Biz artıq dünyada Hı -hı. markalaşma sisteminə gedirik. Bəlkə bunu markaya çevirməy lazım. Beylaqan əti olsun markadır, yəni rəsmi. Rəsmi olmalıdır. Mən bunu aldımsa, evə gətirdimsə, mən kimdən axtaracağam, kimdən almışdım? Bu markanın adı nədir? Sezal tarixi. Hı -hı. Bunun e, Sezalçısı kimdir? Bunun tərkibində nələr var? Bütün <laughs> məlumatlara sahib olmalıyam. Yoxsa gətir pendir, bıçaq əlində, bu bıçaqla kəsir, bu bıçaqla süd, qabları kola şüşəsində, kola şüşəsində süd. Yaxşı, hələ be, belədir bahalaşır. O, o markalaşma qabaşdırma olsa biraz da bahalaşır. Xeyr, xeyr, markalaşmaya gedəndə bir selaçı qarşısında bir sorumluluk var, Aha. bir məsuliyyət var dünyada. Ə, məsələn arıcılar istehsalçı birlikləri, xalq istehsal birlikləri, moda industriyası birliklər, birliklər var asısaçılar. Bunlar bərabər ə, bu sahibkarların markalaşmasına getməsi üçün ciddi təlimlərə ehtiyacı var. Bunları öyrətmək lazımdır və dünyanın qaydası budur. Keyfiyyətli mal ucuz qiymət Siz bunu prinsiplərə uyğun hərəkət etməsiz, bazarda ucuzlaşacaqsınız. Yaxşı, baxın, Bəli, ümumiləşdirsək, bizdə bu gün qiymətlərin artımı ilin əvvəlindən bəri. Bəli. Ciddi artımı var Bəli. və bunu müşahidə etmək mümkündür. Görünən Bəli. artım. Bəli. Səbəblərdən biri kimi enerji daşıyıcığı, yəni yanacağın qiymətinin artımı kimi göstərilir. Yanacağın qiymətinin artımı bugünkü qiymət artımında nə dərəcədə rol oynayır? ilə əvvəlində baş vermiş bu artım. Əlbəttə, bunun demə qiymətin maya dəyərinə təsiri var. Bunu necə öləmək mümkün deyil. Maya dəyəri ilk növbədə bununla yanaşı maya dəyərinə təsir etmə amilində biz idxal idxaldan asılı olan qiymətin ə, məhsulun qiymətinə təsir edən amillərdə baxmalıyıq. Biz ona görə də elə etməliyik ki, bizim ə, son məhsulumuz idxaldan asılı olmasın. Məsələn, əgər qoyundusa Ər maldırsə, yəni o ə, iri bunyuzlu Bəli, heyvandırsa, ə, orada əgər siz otu gübrəli mən xaricdən gətirirəm, dərmanı xaricdən yatıram və bu kimi dollardan aslı və xaricdən aslı olan ə, deməli qiymət amilli bu malın son qiymətə təsir edirsə, biz bunu minima endirməyimiz gərəkdir. Biz baxmalıyıq, bunlar daxildə edilə bilirmi? Daxildə bunu təmir edə bilərlər ki və biz bu qiymətin artımında xüsusi olaraq bir tədqiqat aparmamız gərəkdir ki, bu qiymətin artımına hansı amillər təsir edir və bu amillərin aradan qaldırılması üçün bütün ciddi e, imkanlar mövcuddur. Sonda bir dənə sual verəcəm. Sadəcə bu anlayışa sizin münasibətinizə bilmək istərəm hörmətli professor. Süni qiymət artımı. Əba indi kimdə qiymətləndirək? Bundan əbəldə bugünkü real Azərbaycan bazarında hansısa qiymət artımını süni adlandırmaq olar mı? Yoxsa bu bütün hallarda bazarın diktəsidir? Bilirsiniz, süünü ilə yanaşı bunun arxasında gözə bəzən belə bir ifadə var. Adam Smith deyirdi ki, guya bazar iqtisadiyatında gözə görünməz bir əl var, o özü onu idarə edir. Aha. Xeyr, e, mən hesab edirəm ki, gözə görünən Bizdə gəlir əl görünür. Hə? Görünür, görünür, <laughs> müdaxilə də görünür və e, elə o adamın özündən soruşanda ki, qiymətin yardırmırsan. Deyirsən, bilirsənmi bu yerə mən nə qədər pul verirəm? Aha. Biz ona görə bir bazarlara baxmalıyıq. Ümumiyyətlə bu bazarda bu balaca yerə 1 kvadrat metrə bu adam nədən bu qədər pul verir? Hı -hı. Gəlin baxaq. Ümumiyyətlə o bazar var, e, dediyimiz bazar anlayışı. O bazarda ümumiyyətlə e, çeklər də yox, onun vergidən yayınması kölgə iqtisadiyyatı. Gələn məhsullar hardandır? Bunun bir qeydiyyatı uçotu varmı? O bəyəcə ifadə etdiyim kimi bu mal belaqandandır. Bu belaqanda bunun istehsalçısı kimdir? Biz bunu səsaltışını bilməliyik. Bütün bunları bildikdən sonra buna gərəkli qiymət artına qarşı gərəkli addım ata bilərik. Ona görə ilk növbədə əgər belədirsə biz nə edirik? Dəmir bəy nə edirik? Neydi? Bazarda mən araşdırdım. Siz mənə dəvət etməzdən qabaq mən getdim, danışdım. Göyərti satandan, pomidor satandan. Deyir, mənim ən böyük problemim bu gün bazara gedin, birinci ареndadır. Gündə gəlib onun satış həyata keçirilmədən pulunu alandır. Özə bir adam gəlir, orada bir Hı -hı. adam olur, gəzib Ələ açıq şəkildə yığıl gedir, yığıl gedir. İndi sual vermək lazımdır. Biz nə idirik onda? Bir halda bu özəldisə deyir ki, mənimdir. Aha, Çox gözəl. Mən bunun yanında alternativ bələdiyyə özü bazar açır. Aha. Və elan edir ki, ayda 1 manat tutaq ki, 2 manat simvolik. Simvolik. Buyurun. Sən görəcəksən, o bazar iflas edəcəkdir. Bəli. Bir mənalı, əgər belə olacaqsa o. Əlbəttə, dövlətin bütün imkanları var. Bəy, siz mənə soruşdunuz, müdaxilə necə ola bilər? Beləmidir müdaxilə. Siz Türkiyədə acı bayramda olmuşuzmu? Məsələn, orada restoran var burda, sağında. Aha. Solunda da bir bələdiyyənin restoranı var. Aha. Orada da toy eləyə bilərsiniz, burada da. Bura bələdiyyənindir. Siz ona çox aşağı qiymətlə, yüksək keyfiyyətlə bütün toyu etdəcəni qarşılay bilərsiniz. Burada da bahalıdır. Siz gedib baxa bilərsiniz. Hara daha çox axın var. Yəni siz bunu tənzimləyə bilirsiz. Buyur, özəl sektor və dövlət bərabər, bələdiyyə bərabər xidmət göstərir. Amma siz deyirsiniz ki, Buyur. dövlət özəl sektorun rəqibi kimi çıxış etsin bazarda. Əlbəttə. Nə danışırsınız? Rəqabət Sən, aparsın. Nə rəqabət deyir? Sən əgər orada bazarda gətirdiyi malın qiymətindən bu adam 100 manat gəlir əldə edib. Hı. 60 manatı sadəcə bunun arendayadırsa. Buna bir şey qalmadı ki? Əgər bu ареnda xərcləri bunu incidirsə, hətta bunun yanında axşam da bu oteldə qalacaqsa. Yazdılar Sovet dövründə kalkox vardı, kalkoxun yanında otel vardı. Yaxşı, gəlin Bəli. bunu bir bu məşhur misallardan ə, biri də var. Onun alternativ. Mis misal kimi çəkməyəcəm amma deyim, bəlkə dövlət özü bazar açmaqdansa, həmin ə, hansı bazar ki, deyirsiz, kirayə qiymətlərini yüks Bəli. yüksək verir. Bəli. Bəlkə onun yüksək kirayə qiymətlərinin səbəblərindən biri də dövlətin onun üzərinə qoy qoyduğu yüktür. Qətiyən. Qatya, orada elə yük yoktu. Mən size deyim, kıymetin azalmasına təsir edilen esas amil şeffaflıqdır. Biz bilmeden, mesela siz fikir verin, dünya ülkelerinde vergi ödeyicisi sevinir. Birinci olarak dünyaya beyan edilir ki, ben birinci vergi ödeyiciyim. En esas siz bu faaliyetinizden vergi ödeyicisi çıkmalıdır, göstermelidir. Kent salavat sayesinde faaliyet gösteren bunlar göstermelidir. Rayonlara gittiğimizde, ben bazar görürüm, özel. Aha. Mən istedim onun sağında, solunda da Bələdiyyənin bazarı olsun və göstərsin. Yüksək keyfiyyətli bir bazar. Özüm nədənsə mənim diqqət eləmişəm. Bazar niyə natəmiz olur? Onu başa düşə bilmirəm bazarlarda. Niyə o bazar o qədər təmiz olmalıdır? O qədər zövqalmalısınız ki. Ümmetlə orada bütün gerekli infrastruktur şərtləri təmin olunmalıdır və biz mən hesab edirəm ki, bayaq ki dediyim kimi qiymətin artımına yönəlik biz artıq gələcək xarici şirkətlərdən dəvət edib onlara deməli buyurun siz öz malınızı sata bilərsiniz. Təşəkkür Bəli. edirəm. Çox sağ olun. İqtisad elmləri doktoru professor Zahid Məmmədovla. Bayram ərəfəsində və ümumilikdə belə qərarə gəldi ki, iqtisad bayramla bağlı deyil bu günlərdə bazarımızda olan qiymət dəyişiklikləri. Bunu belə dedim, qiymət dəyişiklikləri mənim və bu cümlə lap bəzən dövlət qurumlarının ifadəsi kimi işləndi. Açıq deyək, qiymət artımı haqqında danışmış olduq. Çox sağ olun, diqqətinizə görürəm. Azad bəy, minnətdaram. Minnətdaram, çəkdiyin. Tə Eləlik, eşidilərək bayramınız mübarək.